84 yaşlı Mərdan Həziyev qəribə bir müraciətlə verlişimizə üz tutub. Belə ki, Beyləqan rayonunun 1-ci Şahsevən kəndinin sakini deyir ki, onun 16 yaşında olan iki əkiz qızı oğurlanıb. Məsələni Mehman Mirzəzadə araşdırıb Beyləqan rayonunun 1-ci Şahsevən kəndindən müraciət edən Mərdan Həziyev 2021-ci ilin noyabr ayında 2 az yaşlı əkiz qızlarının oğurlandığını iddia edir. 84 yaşlı şikayətçi bildirir ki, 2006-cı il təvəllüdlü qızları Abdil və Zəniyyət Haciyevalar dayıları tərəfindən oğurlanıb və analarının yanına aparılıb. O həmçinin deyir ki, 2021-ci ilin noyabr ayında evinə girən oğrular qızlarla yanaşı 1880 manat pulunu da oğurlayıblar. Mənim saat gecə 2-də ikide... Gəleplər. Mənim evimi dağıdıblar. Haçarım götürüblər. Maşını açarın gizləyiblər. O uşaqları mən uşaq olan kimi anası qoyub qaçıb. Qızımın biri istəyir məni. Amma o birisi qoymurlar. Deyər ata bizi döyürlər. Şikayətlə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə regional idarəsinə müraciət etdi. İdarənin baş inspektoru polis kapitanı Aslan Qiyaslı bildirdi ki, Beyləqan rayon sakini Mərdan Həziyevin şikayəti ilə əlaqədar polis əməkdaşları tərəfindən müvafiq araşdırmalar aparılıb. Araşdırmalar zamanı vətəndaş Mərdan Həziyevin iddialarının təsdiqini tapmadığı müəyyən edilib. O həmçinin əlavə etdi ki, ailənin niqahı hələ uşaqların 1 yaşı olarkən pozulub və məhkəmə qərarına əsasən uşaqlar anasının himayəsinə verilib.